El 4-nji jetä fikmy eserden Nahmaduhu we nassalliy ala rasulihil kerim. Bireli qanun-e zindigi, qanun-e ibadat. Namar namaz-e mekrudatlaryna gurylmildi. 2-nji jetämi mekrudatdan tutuny. Burada atlariki mekru diyerle näme? Guneh edä. Terk-i sünnet näme guneh? Terk-i vacip näme guneh? Terk-i farz näme guneh? Şəhətmin haram motəcəka. Əbərdə qulaqım qənimə pota, yo belədir. Hər bir zat günah bolan nədir? İnkolo xan günah xəstənəm boldu. Şu kişəc günah deməkdir şonda. İnkolo xan günah xəstənəm. Hər bir günah Allah təlan məfərməni. Bəli deyəsən. Antlans nəm boldu namad və qımaqluq dar rubru adəmi. Adamın önünə malı qımaqluq. Mən zənn edirəm bir axalma xıtdu. Arxatsanız yüd qıblağar.

oturmaly, oturdan aga oturup ejada, yoxunda turup gitmeli. E doğadan edip yetmeli. Evet, öz öz ihtiyarına qılatda. Əsl sünnətdə gələn daçı. Adam bir üyüb də varan bir də fardadda, fardan toram, üyüb də şotoratında doğa etməkdə bir ejada var. İndi şotoratında imam da əgər var axim şotoratında yurd dolantı oturanna, orada dor imamın izni bir gəcə qatdı da, şu imam sahib səy etməli, doğru şol Namaz okuyan adam bak oturmalı. Lekin hem tağa dolanmaly, ya sola dolanmaly. Bir wali ya başga adamdan raayet etmendi adi. Bir wali imamın da stada raayet etmekdi berip. Şimdi bilmedi adi. Bir wagt imam mazangol dolanmadı var imam milli tağa oturuğunuzda doğru sen öngde tağarsı namaz kılıp adam bolsa sen doğru şo arşı bak oturma. Ya tağa dolan, ya sola dolan. O ne yapar wali ya biliyor? sen öngde oturan da şu tağa sen teze oturan ya da qoliyasada. Sen şu

Otem oturamaz hisabında yok. Bir ağrın diyanat hisabında yok. Yani biraz bağlık belli yani. Bu suratında da malukhanın ayıbı yok. İkilen surat bol ya. Ki ne suratında bol ya. Bırak ağrın ba. Ağrın ba yok de. Peşokta da ağrın ba. Tedekte de ağrın ba. Ya yani yelli de ağrın ba. Yönü ne yapalım? Şol bir ağrın mertte var. Namadın havasın perdeden ak yani. O şu suratında da mekruh tenzihi okuyum otan kavuyin. Yani okuyacak da otan. ezadatı var. Bir bol ya angırdan aqim haqqa ise ma rahim ödün zor bilen saqlayar. Türkmen ama doğa doktu istemedi ya, zordan ödün saqlayar. Şo doğru ne ma rahim doğru değil. Şo ne ma öyle bakmak gerek. Yani onun benim bir soru vakti men bilmedim. İnşallah men ertaşam Allah toy koyma sorayın şöyle. Bir bol ya sen du angırdan hop hop peşe dehre angırdan bir bir Onlar darama gülümcürüm böyle niləkindən belədən o şədurətəndən namaz oxuymaqda nə aparırmıqa? Məşəhukun biləmir inşallah bunu dariftdan qısadan xolar. Şədurətən şəhərləri rəayət etməkdir. Peşəv dəhrədin ağramərtə oxu namazı oxumaq onu nə? Kə rəayət va. Şeydə bir ağramı bərd edəkən havasını fərdətəcək. Onda o namazdan namad namaz olmuyor. Məkrut-i təhrimi evlə baxmaq kə. Xoq, teklez nəmə? Namaz xandan da zəminə geyir. Başqa bir adamın yerinə namaz oxuyam. Çoğda razi de değil. Bir siz atta var ya, orfi rızayet var ya. Ama hani şu atı tımışla var da ya. Tımışlan için ne, dağıtlan için ne. Ki yer dağıt orluptır, ola koşu alınıptır. Hiçbir adam yok ki şu ola koşu yerde men yerimde namad okuya deyip giyin görsün. adamdan bir adam şahı şöyle vursu köyneri olsa, bir Her kim şakalışın yerine namad okuyla ne hoş. bir murat bolsa, Ke şu yerin ýerine bar ahym näme aparym? Ökülen adam. Etesko narap boldu. Bularlar razı demenipdir da bilýärmi? Şu töwretinde şu şeýle bir ýerde namaz kylmalyk ol hem dogry der. Onda sonra näme? Odun ýewinde ya bir hala atyşdan bolýar da kadim. Amanda da o atpas o atjak tolu peşin gurrun de adanni. Barqa peşda bu da bu da da mushkil yo. Doğru şu ya o atın to da biliyam. Qadim marahim ol adnamon. Məcusi dəatış fərsləngə kimi elə. Bunu təsdiq təbliyəcəm, 1000 də təbliyə. Şəhər qorotunda da şəhərdə namaz oxuymaq qeyd olunub. Peşin başlayan, etsin, bədə bədə də adı də görə başa rəy etdim, bu da betərə. Doğru peşin ödə ucağında namazı qeyd olunub. Bunda rəy etsən qovara, bunda heç mənim bunun da daxalatı yox, yəni bu problem yox. Oğlans yani, nə mə? Oğlans deyir, bir məkanı haqiqətə pasta namazı qeyd olub. Həm mən iləqəmsəra yəraq. Şönə iləqətnə namazı qeyd olub, elə?

iki rekat nefil namaz okuyup şu ölüp yatan adamın ruhuna bahşetmektir. <laughs> Kulağın kavdat. Yine kavd tertip ne mi? Allah'ın şahı bir <laughs> amtlar <laughs> edil muhtadı kurun ettir. <laughs> şu okuyun namazın, fardın, vazifun, tünnetun, şun sokağın bağışlamaklık bana adalana ak O mene ölme tertibim şu hem iyice beyaşot namaz, her <laughs> nemen kuran okuyun, Şun togabını awal awal akhir hemmetine, hemmetne oglongşak denan hemmejekler ruhlarna

Hop, ondan sonra ne? Namaz kandı mı? Hemen necaset endeki ki namaz ban bedun ozu cevaz zara. Şimdi o da, geçen derste bir de geçti. Derhem miqdarsa necaset deyikti, şun derhemden berik ne? Afu deyidik. Hemen ne başında ezel kanal sıraptır da. Bir dört dört tane nokta. Derhem miqdarsa de, afu şimdi. Ay afu diya kanım şimdi anakın namazı kumansın kerayeti var. Şun ne mi diyeyim? Sen başarıp bottuğun yumolla şun diyeyim. Ola bir watyn gurrun da, sen oqyp bolup turdun, sonra bu ip tam bolana tep turdi yani. O tele chip adat. Der hemden az şo maaf şo namaz öwle oqymak kerek ýa diýip aýtdy. Emma sen namazdan başlamadan öwünçe, eger görsen endijik nazaratda bolsa, o sen suwdatda baýyn wagtyga zerur şo aýrmak kerek, ýokam namazyň kamil bolmaly. Şo soratynda 15-nji namazdan derzamy ki, derin tasbir mowjud ziru has. Indi Ekirli koynak da biliyom. Ekirli O bir Adidas'ın hakkının ütününe bir pelenk vardı biliyom. O şan ne evet beni şan kelleciği var da biliyom. Şan kelleciğine mahşin yördü biliyom. Kelleti gitsin da biliyom. O şan o mene sual ahim haydi bir yigin maşi ki çe erekkir olsun, olsun, çe taşından mı olsun, şat uğratından şola bilin namal okim Aslan, okim del, zarur gerek ki başlatlara haberdar olmalı. da inşallah. o ertasın inşallah الله تعالى والسلام عليكم ورحمة الله